Türkiye'deki 45 Azerbaycanlı həkim hərbçilərə tibbi yardım üçün vətənə gəldi. Azərbaycanlı Həkimlər Dərnəyinin təşəbbüsü, Azərbaycanın Türkiyədəki səfirliyinin və təbibin dəstəyi ilə Türkiyədə çalışan 43 Azərbaycanlı həkim və 2 tibb bacısı könüllü olaraq hərbçilərimizə tibbi xidmət göstərmək üçün ölkəmizə gəlib. Əldə etdiyimiz məlumatla xəbər veririk ki, Azərbaycanlı həkim heyəti Ankaranın Esenboğa havalimanından yola salınıblar. Türkiyə, Almanya və ABŞ-da təhsil alan Azərbaycanlı həkimlərin və Türkiyədəki həmvətənlərimizin dəstəyi ilə toplanan iyanələrlə 2 tona yaxın tibbi ləvazimat da ölkəmizə gətirilib.